Bura bizim qəbir sandıqdır. Keçdazdı qəbir sandığı. Şərəfsizlər alçaqlar ortasını qazıb qəbir sandığı. Tən ortasını qazıb ortasında top, qrat maşınları qurub adam tərəf atırdılar. Bu alçaq uğraşlar. Şərəfsizlər. Keçdazdı qəbir sandığı. Qaça gəldim deyim. Biraz yorulmuşam. Gedirəm. Dedem qəbrini görüb tapa bilirəm. Təxminən tapdım. Görürəm. Dedem qəbridir bu. Bura olmalıydı. Uğraşlar buralar da qazıqdır. Buralar da qazıqlar. Adını tapacağım. Görürəm. Bax. Qəbirlərimizin sümüklərini çıxardıqlar. Mərhumə.